Zəfər bayramımız mübarək. Yaşasın Azərbaycan ordusu. Vətənpərvər atanın, vətənpərvər qızıyam. Bayramımız mübarək. Novruz bayramından əziz bayramım yox idi mənim. Bugün isə Zəfər bayramım mənə 100 dənə Novruz bayramından əzizdir. Yaşasın Azərbaycan ordusu. Dillərə dastan, nəsillərə örnək olan şanlı qələbəmizin, zəfərimizin 5 illiyi münasibəti ilə ölkəmizin hər yerində olduğu kimi Naxçıvan Muxtar Respublikasında da möhtəşəm konsert proqramı təşkil olunub. Hər kəs ürəyində vətən sevgisi və şəhidlərimizi hörmətlə, sevgi ilə anaraq bu konsertə gəlib. Eşq olsun igidlərə, yaşasın Azərbaycan. Bir-birindən gözəl mahnılarla konserti izləmək üçün gələn hər kəs coşqulu, sevgi dolu və əllərində bayraqlarla bir-birindən bayramınız mübarək olsun. Gözəl mahnıları dinləyir. Konsert proqramını izləyənlər arasında müharibə iştirakçıları var. İstəyərdim ki, onların da təbriklərini eşidək. Bayramınız mübarək. Mən ilk öncə sizləri və Zəfər bayramını təbrik edirəm. Allah həmişə bizim millətimizə Zəfər günü bayramlar yaşatsın. Azərbaycan çox etmişsən, tarixlərin sınağından. Azərbaycan çox etmişsən, tarixlərin sınağından. Anizmişəm ki dönmərəm, o özlənkli bayrağından. Naxçıvan şəhərinin mərkəzinə konsert proqramını izləmək üçün gələn sakinlər eyni zamanda Bakı şəhərində Zəfərimizin 5-ci ildönümü münasibəti ilə keçirilən möhtəşəm paraddan görüntüləri böyük qürur hissi ilə izləyirlər. Bir bayraq altında dəmir yumruq kimi birləşərək müqəddəs savaşa qalxdı. Əsarətli olan strateji yüksəklikləri, şəhər, rayon və kəndlərimizi işğaldan azad edərək qalib xalq olduğumuzu bütün dünyaya bir daha sübut etdik. Qələbəyə gedən yollar qandan keçir, candan keçir və işıqlı sabahlara açılır. Naxçıvan şəhərində möhtəşəm atəşfəşanlıqdır. Hal-hazırda biz bugün təkcə Zəfər gününü qeyd edərək keçmişi xatırlamadıq. Eyni zamanda gələcəyə baxdıq. O gələcək ki, inamlı, qürurlu, xoşbəxt gələcək. Zəfər gününün ildönümünü qeyd edərək biz bugün birləşdik, bir daha yaxın olduq. Naxçıvan səmasında dalğalanan hər bir bayraq, hər bir işıq, hər bir təbəssüm sadəcə bunu dedi. Biz xoşbəxtdik, biz qürurluyuq, qələbəmiz əbədidir.